Sabahınız xeyir, gününüz aydın olsun, hörmətli tamaşaçılarımız. Hər birinizi xoş gördük. Hər bir ulusun, hər bir millətin tarixində önəmli günlər, önəmli çağlar olur. Məhz sabahki gün, oktyabr ayının 29-u da qardaş Türkiyənin tarixində önəmli bir gündür. Türkiyənin cümhuriyyət elan olunmasından 91 il ki ötür. 1923-cü ildə Türkiyənin hazırki torpaqları da daxil olmaqla bütün Osmanlı ərazisi İngiliz, Fransız, Amerikalı, Yunan və digər hərbi qüvvələr tərəfindən işğal olunmuşdu və belə bir anda Anadoludan başlanan qurtuluş savaşı, mübarizə, bütün insanlar ayağa qalxdılar və bütün insanların önündə gedən isə Mustafa Kemal Paşa, Atatürk oldu. Məhz bugünkü gündə, oktyabrın 28-i tarixi də Türkiyə üçün önəmli bir tarixdir. Çünki bugün Mustafa Kemal Paşa öz həmfikirlərini Çankaya'da bir yeməyə dəvət etdi və onlara elan etdi ki, ertəsi gün Türkiyəni cümhuriyyət elan etməliyik. Həqiqətən də belə oldu. Sənəd Türkiyə Böyük Millət Məclisinə təqdim olundu və sənəddə qeyd olunurdu. Türkiyə dövləti cümhuriyyətdir. Qardaş Türkiyə, biz elə səhər-səhər Lider Televiziyası adından, Səhər Çağı proqramı adından sizin zəfər bayramınızı təbrik edirik. Hər zaman Türkiyənin cümhuriyyəti bax beləcə əbəd olsun. Və bizim daimi tamaşaçılarımız bilir ki, ötən ildə elə məhz bugün biz Türkiyə Cümhuriyyətinin 90 illiyini bu studiyada bizim əziz və dəyərli qonağımızla bərabər keçirmişdik. Bugün də ənənəmizə sadiq qalaraq həmin qonaqları studiyamıza dəvət etmişim və məmnuniyyətlə səhər-səhər onları sizə təqdim etmək istəyirəm. Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri İsmail Alper Coşqun. Çox xoş gəlmişsiniz, cənab səfir. Həmişə siz gələsiniz və bayramınız mübarək olsun. Sağ olun, sağ olun. Və mən məmnuniyyətlə bizim politoloq xanımımızı təqdim etmək istəyirəm. Reyhan xanım hər zaman bu işlərdə bizə yardımcı olur. Səhər çağının belə deyək, ən əziz qonaqlarından, ən əziz dostlarındandır. Reyhan xanım, xoş gəlmişsiniz. Bilirəm ki, bu günün bayramın sizə çox böyük önəmi var. Çox böyük. Bütün xalqımız üçün, bütün Türk dünyası üçün bu gözəl bir bayramdır, əziz bir bayramdır. Türk dünyası Türkiyəyə ana vətən kimi baxır, cənab səfir. Azərbaycan xalqı üçün də, bizlər üçün də, bütün Azərbaycan vətəndaşları üçün də bizim ana vətənimizin bayramıdır. Və mən bütün öz Türkiyə sevərlər adından səmimi qəlbdən bu qardaş ölkənin əziz bayramını təbrik edirəm və məhz bu kanaldan, lider kanalının efirindən, kanallar liderinin efirindən bayramın mübarək olsun Türkiyə deyirəm. Sağ olun. Doğrudan da bugün önəmli bir gündür. Təkcə Türkiyə üçün deyil, bütün Türk dünyası üçündür. Çünki Türkiyə Türk dünyasının şanlı bir dövlətidir. Bir daha təbrik edirik. Və cənab səfir, biz çox istəyərdik ki, tamaşaçılarımıza, bax, həmən gün haqqında 91 il böyük bir müddətdir ötür həmən gündən. Bu bayram haqqında, bu həmən gün haqqında, şanlı tarix haqqında bir məlumat verərdiniz. Tabii, öncəliklə təşəkkür ediyorum sizə, sizin şahsınızda Lider Televiziyona və bütün izləyicilərinizə. Burada olmak benim için büyük bir keyif. Söylediğiniz gibi geçen yılda birlikteydik. Bu yılda birlikte olmaktan çok mutluyum. Cumhuriyet'in ilanının 91. yıl dönümü. Uzun bir süre insan hayatında ama devlet hayatında aslında çok uzun bir süre değil. Ve sizin de söylediğiniz gibi o 91 yıl önceki koşullar çok zordu. Anadolu tam bir fakirlik, fakir zaruret içerisindeydi. Osmanlı toprakları, Türkiye Cumhuriyeti 10 yıllar süren savaşlardan dolayı yorgun düşmüştü. Ve o yorgunluk, yokluk, imkansızlık içerisinde bir mucize başarıldı. Her şeyden evvel ana vatanımızı kurtardık işgalden, sizin söylediğiniz gibi. Olağanüstü bir kurtuluş mücadelesiyle. Ve dünyada birçok milletlere, emperyalizmden muzdarip olan birçok milletlere, egemenliğini, bağımsızlığını sağlayamamış olan milletlere de ilham kaynağı olmuştur. Osmanlı, Türkiye Cumhuriyeti'nin o dönemki mücadelesi. Tabii o dönemki Türkiye'yi düşünürseniz, yol yok, demir yolu yok, sanayi yok, ekonomi yok. İnsan kaynağı tükenmiş çünkü cepheden cepheye koşmuş ve hepsi şehit olmuş büyük kısmı. Analar cephelerde savaşmışlar, onlar şehit olmuşlar. Dolayısıyla insan kaynağı açısından da büyük bir sıkıntı. Büyük göçler yaşanmış Balkanlardan, Kafkaslardan, Arap coğrafyasından, yerlerinden, yurtlarından edinmiş birçok insan olmuş. Ona rağmen Atatürk'ün etrafında sizin de işaret ettiğiniz gibi büyük bir meşale, önce ufak bir kıvılcım, sonra büyük bir meşale Anadolu'da 91 yıl önce aydınlanmaya başladı. Bizim o dönemde yürüttüğümüz, büyüklerimizin, atalarımızın yürüttüğü kurtuluş mücadelesinin
en önemli aşamalarından birisi şüphesiz Cumhuriyet'in ilanı. Çünkü Cumhuriyet'i yönetim biçimi olarak Türkiye'de biz Atatürk'ün vizyonuyla benimsedikten sonra her şeyden evvel Türkiye Cumhuriyeti'nde fırsat eşitliği, hukukun üstünlüğü, her bir bireyin kanun karşısında, devlet karşısında eşit olduğu ve devletin de birey için var olduğu bir yönetim biçimini benimsedik. Egemenliğimizi, bağımsızlığımızı tam manasıyla elimize aldık. Ve o cumhuriyet sayesindedir ki bugün 91 yıl sonra Türkiye'ye baktığınızda demin tasvir ettiğim koşullara nazaran çok farklı gurur duyduğumuz, sizin de paylaştığınızı bildiğim bir his bu, gurur duyduğumuz bir tablo ortaya çıktı. Bugün Türkiye 850 milyar dolarlık yaklaşık bir ekonomiye sahip. Kişi başı milli geliri 11 bin dolar düzeyine çıkmış vaziyette. Döviz rezervleri, altın rezervleri 130 milyar doları geçmiş vaziyette. Dünyanın en büyük 20 ekonomisinin içerisine girmiş durumda, 16-17 rakamlara göre değişiyor. 1 Aralık itibariyle dünyanın en gelişmiş ekonomilerini bir araya getiren G20 grubuna dönem başkanlığını üstlenecek olan bir ülke. 2016 yılında dünyada ilk defa yapılacak olan dünyanın insani zirvesine ev sahipliği yapacak olan bir ülke. 200'den fazla dış temsilciliği bulunan bir ülke. Dolayısıyla o dönemin koşullarından, o dönemin yokluklarından insan hayatında uzun, devlet hayatında kısa denebilecek 91 yıl içerisinde bugünlere gelmiş olan bir Türkiye Cumhuriyeti var. Sizin kardeşiniz. Bu bizim için çok büyük gurur vesilesi ve her yıl Cumhuriyet Bayramı'nda bir yandan bu başarıların heyecanını yaşarken bir yandan da durup bir düşünmemiz gerektiğine inanıyorum ben. Nereden geldik? Bizim atalarımız, büyüklerimiz ne tür fedakarlıklar yaptılar? Onların sayesinde biz bugün nelerden istifade ediyoruz? Dolayısıyla şu anki nesiller olarak bizim üzerimizdeki vecibeler nedir? Biz kendi çocuklarımıza, geleceğe, bölgeye, insanlığa ne tür hizmetler yapmalıyız? Bir muhasebe günü aynı zamanda Cumhuriyet Bayramı. Fakat sizin de söylediğiniz gibi sadece Türkiye'de değil, Azerbaycan gibi Türkiye'ye gönül bağı içerisinde olan bütün kardeşlerimizce de kutlanan bir gün. Dolayısıyla bu coşkuyu sizlerle paylaşmak benim için büyük bir gurur ve mutluluk vesilesi. Sağ olun. Biz de çok sevinirik ki bugünkü günü siz de öz bayram sevinçlerinizi bizimle məhz Lider Televiziyasının tamaşaçıları ilə paylaşırsınız. Həmin dönemlerden danıştınız Cənab Səfir. Sözsüz ki Reyhan xanım Çanakkale savaşını mütləq yada salmalı. Çünkü Cənab Səfirin de söylediği kimi Türkiye'ni yokluktan var elədilər. Sanki Türkiye yok idi ve yokluktan bu insanlar əl-ələ verib yeniden Türkiye'ni qurdular. Ve Çanakkale savaşı da büyük bir savaş idi ki bu savaşta Türkler özlerini bir daha gösterdiler. Bir daha o ümitsizliğe kapılmadılar, özlerini gösterdiler ve bu savaşta bizim Azerbaycanlılarımız da iştirak elədi. Tamamıyla doğru buyurursunuz. Çanakkale savaşı bütün Türk dünyasında büyük bir imtihan idi, sınav idi. Ve onu da qeyd edelim ki, büyük Mustafa Kemal Atatürk'ün bir hərbi komandan kimi keyfiyyətləri, onun qabiliyyəti, istedadlı məhz Çanakkale döyüşündə ortaya çıkmıştı. Ve bundan sonra siz bilirsiniz ki bu büyük bir savaş idi ve burada da Azerbaycan halkı olarak, Azerbaycan Türkü olarak bu savaşa, bu kardeş demeli birliğine tabii ki Azerbaycan halkı da öz cevabını verdi ve bilirsiniz ki 3000'den yukarı Azerbaycanlı bu könüllü olarak öz mühabbetini, qəlbini Türkiye'ye vererek. Mən daha doğrusu Türkiye deyirəm, yəni o vaxt Osmanlı adlansa da, yəni bugünkü Türkiyə olaraq, bugünkü Türkiyənin adı ilə deyirəm, getdilər, savaşdılar, son məqamda qələbə ilə, yəni Çanakkale döyüşündə Türkiye öz növbəti sınaqlarından qələbə ilə üzü ağ çıxdı. Və bilirsiniz ki, Nurani xanım, bizim Azərbaycan xalqı ilə Türkiyə arasında, baxmayaraq ki, 70 ildən artıq bir ayrılıq olubdu, ancaq həmişə bizim xalqımız Türkiyəyə bağlı olubdu. Türkçülüyə, Türk ideologiyasına, Türk ümumbəşəri dəyərlərə bağlı olubdu. Bizi türkçülüyümüzdən heç bir qüvvə ayıra bilməyibdi. Doğrudur, müəyyən illərdə, məsələn, biz ayrı düşsək də, Türkizm deyiləcək bir kabus hər birimizin başında o zamanlar dolansa da buna baxmayaraq yenə də bu məhəbbət axırda qalib gəldi. Bilirsiniz ki, biz hələ Sovetlər Birliyi içində yaşayan vaxtlarımızda Sovet İttifaqı ilə o vaxtlar Türkiyə arasında müqavilə bağlanmışdı. Deməli 67-72-ci illərdə və o vaxtı ilk dəfə Molla Pənah Vaqifin 18-ci əsr Azərbaycan şairinin yubileyinə Türkiyədən qonaqlar gəlmişdilər. Daha sonra Nəsiminin yubileyində Türkiyədən qonaqlar gəlmişdilər və 1990-cı ildə Yunus İmrənin 700 illik yubileyində Azərbaycan nümayəndə heyəti də bu tədbirdə iştirak eləmişdi. Bundan başqa
87-ci illərdə də Türkiyə və Azərbaycan arasında o, o könül birliyinin ki o sədası səslənirdi. O vaxtı deməli Məsud Yılmaz mədəniyyət naziri idi. Zakir Bağırovla bir müqavilə imzalanmışdı iki respublika arasında mədəni əlaqələrin inkişafına dair və o vaxtı da bilirsiniz ki Zeynəb Xanlarova çox Türkiyədə iştirak edirdi və 1970-ci ildə Türkiyə prezidenti Cevdet Sunay ona Türkiyənin fəxri mükafatını təqdim eləmişdi. Zeynəb xanım Xanlarova Türkiyədə ən sevimli müğənni statusuna layiq olmuşdu. Ondan başqa mən Lütfiyar İmanovu xatırlamaq istəyirəm. Bilirsiniz ki, Çaykovskinin Yevgeni Onegin əsəri Ankarada tamaşaya qoyulan zaman Niyazi onu tamaşaya qoymuşdu. Lütfiyar İmanov da orada çox böyük bir gözəl bir obraz ifa eləyirdi. Və bilirsiniz ki, bu əlaqələrdən çox danışmaq olar. Nəhayət ki, bu məhəbbət, bu bir-birinə bağlılıq, bu istiqanlılıq gətirdi 91-ci ildə Azərbaycanın müstəqilliyi zamanında, müstəqilliyinə nail olduğu bir zamanda Türkiyə qardaş olaraq ilk dəfə ilk addımı atıb Azərbaycanın müstəqilliyini tanıdı. Tanıdı, düzdür. Və cənab Səfər, mən onu da qeyd edeyim ki, bizim ümumilli liderimiz Heydər Əliyev hər zaman Atatürk'ü bir öndər olaraq görürdü, onun təcrübələrindən yararlanırdı və hər zaman Türkiyə səfərində mütləq şəkildə Atatürk'ü ziyarət edirdi, məzarını ziyarət edirdi. Və onun bir sözü ki, biz bir millət, iki dövlətik. Bu çox məhşur bir sözdür, artıq bu fəlsəfi xarakter daşıyan bir sözə çevrilmişdir. Sizin fikirləriniz bizim üçün önəmli olardı. Bugün iki dövlət arasında, Azərbaycan və Türkiyə arasında əlaqələr nə dərəcədə bir-birinə bağlıdır? Bu barədə nə deyərdiniz bugünkü gün üçün? Tabii ona geçmeden önce ben hem Ulu Önder Atatürk'ü hem rahmetli umumilli lideri de rahmetle minnetle anmak istiyorum. Çünkü bugün eğer Türkiye ile Azerbaycan arasında biraz sonra anlatmaya çalışacağım çok gelişmiş, ilerlemiş seviyede kardeşliğin ötesinde işbirliği de sağlanabildiyse ve biz ortak projelere birlikte imza atarak dünyaya örnek olabiliyorsak onların ortaya koyduğu vizyon ve siyasi irade sayesinde bu mümkün olabilir. Dolayısıyla onları bizim her zaman rahmet ve minnetle anmamız lazım. Türkiye ile Azerbaycan bugün gerçek anlamda kardeşliğin de ötesinde stratejik birer ortak. Bu stratejik ortaklık birçok ülkenin kendi aralarındaki ilişkileri tanımlarken biraz rahatça kullandıkları bir ifade. Türkiye ile Azerbaycan için ben bunu gerçekten içi dolu ve anlamlı bir şekilde kullanıyorum. Onu özellikle vurgulamak istiyorum. Biz hem Türkiye'de hem Azerbaycan'da siyasi istikrarımızı, toplumsal huzurumuzu birlikte ekonomik ve beşeri zenginliğe dönüştürdük. Dünyada önemli bir paradigma değişikliği yaşanıyor. Bakın ağırlık merkezi batıdan doğuya doğru kayıyor. Şu an haritaya o şekilde baktığınızda Türkiye ve Azerbaycan bu yeni ağırlık merkezinin tam merkezinde, tam ortasında. Hem ekonomik hareketlilik açısından söylüyorum bunu, hem hava ulaşım açısından, hem kargo taşımacılığı açısından Türkiye ve Azerbaycan gerçekten dünyanın tam merkezindeler şu anda. Ve biz birlikte bu gerçeği de dikkate alarak çok önemli projelere imza atıyoruz. Nasıl projeler bunlar? Sadece Azerbaycan'a değil, sadece Türkiye'ye değil, hem yakın bölgemize hem de aslında dünyaya hizmet sunan projeler. Bakü Tiflis Ceyhan'ı artık hepimiz biliyoruz ne kadar önemli bir proje olduğunu ve hala başarıyla icra ediliyor. Bakü'den Erzurum'a giden yine Tiflis üzerinden doğalgaz hattı var. Yine geçen yüzyılda tamamladığımız önemli projeler. Bu enerji projelerinin çok yenisi şimdi TANAP ile hayata geçecek inşallah. 1900 kilometrelik bir boru hattı Türkiye'de. Geçenlerde onunla ilgili anlaşmalar da imzalandı. İmalata da geçiliyor boruların döşenmesi için. Ve inşallah 2018 yılında ilk Şahdeniz'den ilk gaz TANAP'tan akmaya başlayacak. 2020 yılında 16 milyar metreküp, 2023 yılında 23 milyar metreküp ve ondan sonra 30 milyar metrekübü geçecek şekilde Allah'ın Hazar Denizi'nde Azerbaycan'a bahşettiği zenginlik dünyaya katkı sunmaya da başlayacak. En başta da Türkiye'ye çünkü bundan önemli ölçüde Türkiye'de istifade edecek. Böylesine önemli projelere birlikte imza atıyoruz. Bakü-Tiflis-Kars Demiryolu projesi. Benim kanaatime göre bahsettiğimiz bu enerji projelerinden dahi daha uzun vadeli önemli etkiler doğuracak projeler. Çünkü bu hem Doğu-Batı güzergahında, Doğu-Batı deyince de ta Londra'dan bahsediyorum Batı'da, ta Pekin'den bahsediyorum Doğu'da. Çünkü biliyorsunuz Marmaray'da geçiş de sağlandı İstanbul'da. Dolayısıyla çok uzun bir hat. Bir iletişim koridoru, modern demiryoluyla bir İpek yolu oluşturacağız inşallah. Bu nasıl etki doğuracak?
hem ekonomik hareketlilik, hem beşeri hareketlilik sağlayacak, hem de geçtiği bütün güzergahlarda, çeşitli yerlerde ekonomik hareketliler sağlamak suretiyle çok önemli katkılar sunacak. Bunlar Türkiye ve Azerbaycan'ın vizyoner bir şekilde birlikte geliştirdikleri çok önemli projeler. Askeri işbirliğimiz, ekonomik işbirliğimiz, bunların hepsini bir araya koyduğumuzda geçmişten gelen kader birliğimizi biz güçlenerek geleceğe taşıyoruz. Gururla bunu söyleyebilirim. Sözsüz belə də olacaq. Çox gözəl anladırsınız cənab Səfir və inanıram ki, verişimiz boyunca hələ çox mətləblərdən hali olacaqlar bizim tamaşaçılarımız, daimi izləyicilərimiz. Ona görə fikriniz, diqqətiniz bizdə olsun bu günləri. Çünki Türkiyə Cümhuriyyəti üçün, eləcə də Azərbaycan üçün çox önəmli bir gündür, hörmətli tamaşaçılarımız. Mən səhər-səhər bizim Səhər Çağı proqramına dəstək olduğu üçün Elmet Tibb Mərkəzinə təşəkkürümü bildirmək istəyirəm. Bütün həkimlərinə uğurlu iş günü diləyirəm və hörmətli tamaşaçılarımız, sağlığınızla bağlı bir problem olarsa Elmet Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Çünki Elmet Tibb Mərkəzində belə deyək, tibbin bütün sahələrində çalışan bizim Azərbaycanın mütəxəssis həkimləri fəaliyyət göstərirlər. Mən xüsusilə Elmet Tibb Mərkəzinin cərrahi şöbəsini diqqətinizə yetirmək istəyirəm ki, burada da bizim məşhur həkimimiz Elman doktor fəaliyyət göstərir. Dəfələrlə bizim proqramımızın qonağı olub və biz hər həftə Elmet Tibb Mərkəzinin məşhur həkimlərini bu studiyaya dəvət edirik ki, siz onlarla canlı-canlı ünsiyyətdə olub bizim həkimlərimizi daha yaxından tanıyasınız. Və hal-hazırda biz sizinlə bərabər ayrılırıq reklam dəqiqələrinə, reklamlarımızı izləyirik. Daha sonra yenidən səhər çağında görüşürük. Sağlamlığınızı Elmet Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Proqramımız davam edir, əzizlərimiz. Bu günləri doğrudan da önəmli bir gündür və doğrudan da Türkiyə Cümhuriyyətinin bugün dünya dövlətləri arasında özünə sayılıb seçilən bir yer tutmasında Türk insanının Atatürk'ün bütün vəsiyyətlərinə əməl etməsidir. Doğrudan da Türklər dövlətlərinə və insanlarına sahib çıxmağı bacardılar. Və Atatürk'ün Azərbaycan haqqında da çox gözəl bir kəlamı vardı. Azərbaycan gülərsə gülərik, düzdürmü cənab? Səfir. Azərbaycan üzülərsə üzülərik. Və bu məqamda biz mütləq şəkildə Nuru Paşanı yada salmalıyıq. Çünki Azərbaycanın üzülən vaxtında Nuru Paşa başında belə deyək əskərləri olmaqla şanlı əskərləri ilə birgə Azərbaycana gəldilər, Azərbaycanın köməyinə gəldilər. Reyhan xanım, bugün ədəbiyyatımızda Nuru Paşa obrazı. Bax, bu barədə nə deyərdiniz? Daha sonra Səfirdən də bu cavabı alacaq. İcazə verin, mən iki kəlmə Atatürk haqqında buyurun. Faktı söyləyim. Yəni, bizim insanlarımız üçün maraqlı olardı. Gözəl söylədiniz ki, Atatürk'ün qəlbi həmişə Azərbaycanla döyülübdür və onun gözəl bir fikri var ki, Azərbaycanın sevinci bizim sevincimiz, Azərbaycanın kədəri bizim kədərimizdir. Və Ulu Öndərin də bu fəlsəfi bir meyara dönmüş fikirləri biz bir millət, iki dövlətik. Və mən qürurla qeyd eləmək istəyirəm ki, Azərbaycan-Türkiyə Gənclər Dərneyinin üzvləri bir neçə il bundan qabaq yürüyüş etmişdilər Ağrı dağına və Ağrı dağının ən uca nöqtələrindən biri 5137 metr hündürlüyündə hər iki kəlamı Atatürk'ün Azərbaycanın kədəri bizim kədərimiz, Azərbaycanın sevinci bizim sevincimizdir və biz bir millət, iki dövlətik. Bunu lövhəyə yazmış və Ağrı dağının zirvəsində, ən hündür nöqtələrinin birində bu kəlamlar orada əksini tapır. Atatürk və Heydər Əliyev. Heydər Əliyev bilirsiniz ki, hər zaman Türkiyə ilə bağlı insan olub. Türkiyəni sevən, arzulayan, Türkiyənin daima inkişafı ilə sevinən, qürur duyan bir şəxsiyyət olubdur. Mən bir faktı qeyd edeyim ki, Nuranə xanım, bəlkə də bu Azərbaycanda bunu çoxları bilmir. Bugün Mustafa Kemal Atatürk'ün məzarının üstündə Azərbaycan torpağı var. Deməli, onun məzarının çevirəsində Türkiyənin 81 vilayətindən gətirilmiş hündür dolçalarda torpaqlar bəli. Mühasirə deməli, dövrəliyibdir. Yalnız ikicə dolçanın içində
Türk ifadəsi ilə desək, dış yerdən gələn. Aha. Biri Şimali Küpür, Türk Cumhuriyyətindən, biri də Azərbaycandan gətirilən torpaqdır. Yəni, aha, Atatürk bugün həm də Azərbaycan torpağında uyuyur. Görün, bu nə qədər böyük, simvolik bir rəmzdir. Mən həqiqi bu faktı mən görəndə və Azərbaycan torpağını görəndə ki, orada yazılıb ki, Azərbaycan Respublikasından gətirilən torpaqdır. Həqiqi bu insana çox qürur verir. Mən bununla fəxr elədim. Və mən bugün də qürur duyuram ki, bizim də Atatürkümüz olan Heydər Əliyevin o qəlbi, hər iki böyük Türk dünyasının, hər iki böyük liderlərinin ruhu qoyşad olsun. Biz nəyi bacarırıqsa, öz bir Azərbaycan vətəndaşı olaraq, Türkiyə vətəndaşı olaraq bu məhəbbətə öz töhfələrimizi bəxş etməliyik. Və mən xüsusilə bayaq dediniz ki, Nuri Paşa. Nuri Paşa bilirsiniz ki, Azərbaycanın ən ağrılı günündə özünü çatdırdı. O zaman Azərbaycan Cumhuriyyəti qurulan zaman Demokratik Respublikası, bilirsiniz ki, erməni daşnaqları bolşeviklərlə əl-ələ verib bizim xalqımıza qarşı demək olar ki, soyqırımlar törədirdilər, qırğınlar törədirdilər. Hı -hı. Və ən çətin məqamda demək olar ki, bu Qafqazın bu liderləri eyni zamanda da Azərbaycan Demokratik Cumhuriyyətinin məsəl üçün rəhbərliyində olan insanlar o zaman Ənvər Paşaya, Osmanlı dövlətinin hərbi nazirinə müraciət elədilər, kömək istədilər və o öz qardaşı Nuri Paşanın rəhbərliyi altında 8000 nəfərdən o cəsur bir ordunu Azərbaycana göndərdi. Bilirsiniz ki, qanlı döyüşlər oldu. O zaman gəncəllər də əlində duz çörək çıxıb olanı qarşılayırdılar Türk ordusunu. Böyük qırğınlardan sonra onlar demək olar ki, Göyçaydan tutmuş üzübəri bütün o daşnaqlardan təmizlədilər və sonda bizim paytaxtımıza gəlib çatdılar. Bakını bu düşmənlərdən azad etdilər və həmin gün sentyabrın 15-də 1918-ci ildə Qurban Bayramı günü Nuri Paşanın ordusu düşmənlərdən azad etdi və İstanbulda iki qurban kəsildi. Biri Nuri Paşanın Bakını işğaldan azad etdiyinə görə, ikinci də Qurban Bayramı. Və bugün bizim ədəbiyyatımızda mən xüsusilə qeyd eləmək istəyirəm Nuri Paşa obrazı. Bizim Azərbaycanın xalq şairi, gözəl insan, gözəl ziyalımız, Milli Aviasiya Akademiyasının professoru, Dil Ədəbiyyat Kafedrasının müdürü Nərman müəllim Həsənzadənin Nuri Paşa haqqında poeması çıxıbdı Ankarada bir neçə il öncə. Və bu, o qədər gözəl əsərdir ki, mən buradan bəzi misraları qeyd eləmək istəyirəm. Buyurun, səfirimiz üçün də maraqlı olar tamışaçılar üçün də. Cənab səfirimiz üçün də bilirəm ki, Nərman müəllim bizi səhər-səhər izləyir, biz onu salamlayırıq. Salamlayırıq buradan. Hörmətlərimizdə onun çalışdığı kollektivi, Milli Aviasiya Akademiyasının bütün kollektivini, başda hörmətli akademik Arif müəllim olmaqla hamısını salamlayırıq. Azərbaycanın ən çətin yəni o anlarında misralara çevirib Nərman müəllim deyir, Azərbaycan, səndən ötürü gör neçə min şəhid gəlir, Türkdən doğulan Türk gəlir, Kərbaladan Kərkük gəlir, İzmirdən Sivastan gəlir, Bakı odlar içindədir, savaşa savaşdan gəlir, annəm, annəm deyib gəlir, anasını Türkiyədə qoyub gəlir, Azərbaycan anasının köməyinə, sənə qurban paşam mənim, sənin o türk ürəyinə. Bilirsiniz, burada Nuri Paşanın o gəlişini ki, o həyəcanlarla yazır və bu qələbəni bu misralarla ifa eləyir. Nərman müəllim deyir, var ol səni paşam mənim, arxalı səs sədam mənim, fatihlərin varisidir, turanlı şahzadəm mənim, türküm mənim, irqim mənim. Bu, o qədər gözəl poemadır ki, bunu həqiqətən mən, cənab səfir, hətta Nərman müəllimi 80 illiyi yubileyində Türkiyənin sizdən öncəki cənab səfiri Hulusi Kılınç bu şeiri dinləyərkən hətta gözyaşlarını saxlaya bilməmişdi və belə bir fikir ifadə eləmişdi ki, Nərman Həsənzadə təkcə Azərbaycanın deyil, eyni zamanda Türkiyənin xalq şairidir. Və mən icazənizlə bizim hörmətli xalq şairi Nərman Həsənzadənin Nuri Paşa poemasını sizə təqdim eləyim, bu sizin kitabxananızda. Mən elə başa düşürəm ki, bu kitabın içində də Nərman müəllimin digər poemalarıdır. Mən sizin üçün də alacam Nərman müəllimdən kitabı. İnşallah, mütləq çatdıracam sizə. Mən bu Cumhuriyyət günündə bir millət, iki dövlətin, mən elə başa düşürəm ki, bunlar ən gözəl kapitaldır. İki qardaşın birliyinə həsr olunan bu cür əsərlər. Və mən onu qeyd eləmək istəyirəm ki, bilirsiniz, bu cür şəxsiyyətlərin yetişməsində müəllimlərin çox böyük zəhməti var. Mən yada salmaq istəyirəm ki, Nərman Həsənzadənin müəllimi ədəbiyyatşünas alim, deyərdim insanşünas alim Mirzəcəlal Paşayev.
Mircəlal Paşayevin yetirməsidir Nəriman Həsənzadə və Mircəlal Paşayevin də müəllimi Hüseyin Cavid olubdur. Bilirsiniz ki, Hüseyin Cavid nə qədər Türk dünyası ilə bağlı olub, İstanbulla bağlı olubdur və Mircəlal Paşayev həmişə Hüseyin Cavidi xatırlayan zaman deyirdi ki, Hüseyin Cavid peyğəmbər kimi bir insan idi və bu günləri Türkiyənin sabahki Cümhuriyyət Bayramı günündə ki, biz bu insanları xatırlayırıq, Allah Nəriman müəllimə can sağlığı versin, Mircəlal Paşayevə və Hüseyin Cavidə gəni gəni rəhmət eləsin. Onların ruhu həmişə bizimlədir və onların ruhuna salamlar olsun deyirəm. Doğrudan da Reyhan xanıma təşəkkürümüzü bildiririk. Bilirəm ki, Reyhan xanımın hər sözü tamaşaçılarımız üçün maraqlı olur. Necə ki, mənə maraqlıdır, tamaşaçılarımız üçün maraqlı olur. Eləcə də görürəm, cənab səfirimiz necə diqqətlə izləyir, dinləyir Reyhan xanımın sözlərini. Doğrudan da Atatürkdən danışanda bu sözləri təkcə biz demirik. UNESCO 20-ci əsrin bir nömrəli şəxsiyyəti elan etdi Atatürk'ü. Yəni bunu UNESCO dedi. Təkcə biz türklər demirik, bunu bütün dünya deyir və hər birimiz o şəxsiyyətin adı gələndə doğrudan da qürur duyuruq. Eləcə də Reyhan xanımın qeyd etdiyi kimi Bakını işğaldan azad edən Nuru Paşanı və cənab səfir doğrudan da Türkiyədən bizə Azərbaycana qonaq gələn hər bir kəsi ilk dəfə Azərbaycana gələnləri biz mütləq şəkildə həm Şəhidlər xiyabanını ziyarətə aparırıq və elə oradan da Nuru Paşanın eləcə də o Türkiyə şəhidliyini ziyarət edirik. Və inanın ki, Türkiyənin hər bölgəsindən gələnlər, Samsundan gələnlər mütləq şəkildə arayıb, axtarıb Samsundan gələn əskərlərin adını tapırlar orada. İstanbuldan gələnlər İstanbulun və onlar çox qürur duyurlar bunların. Həm göz yaşına boğulurlar, həm qürur duyurlar. Və cənab səfir, bu günləri Azərbaycanla Türkiyə arasında daha geniş əlaqələrin olması üçün nələr edilməlidir, nələr etməliyik iki ölkə olaraq sizli bizli? Sağ olun. Ben öncelikle Reyhan Hanım'a da teşekkür etmek istiyorum ve Neriman Üstadımızı da saygıyla, sevgiyle, minnetle buradan selamlamak istiyorum. Kendisi benim Bakü'ye geldiğimden bu yana sıklıkla görüştüğümüz, çok saygı duyduğum bir büyüğüm, bir aksakal ve böylesine güzel eserleri de vücuda getirdiği için kendisine minnettarız hakikaten. Türkiye ile Azerbaycan arasındaki ilişkileri daha da ileriye götürmek için neler yapmak lazım? Bir kere tabii nasıl bir zeminine sahip olduğumuzu düşünmemiz lazım. Sizin şimdi anlattığınız biraz evvel Çanakkale Harbi'nden bahsederken Azerbaycanlı kardeşlerimizin o dönemde Anadolu'daki kardeşlerinin yardımına nasıl koştuklarını, en büyük fedakarlığı nasıl yaptıklarını anlattığınızda Türkiye ile Azerbaycan arasındaki ilişkilerin nasıl bir zemine oturduğunu aslında konuşmuş oluyoruz. Bahsettiğiniz şehitlik, 1100'den fazla şehidimiz var Azerbaycan topraklarında. Huzur içinde yatıyorlar. Huzur içinde yatıyorlar derken bunu bilinçli bir şekilde söylüyorum. Çünkü farklı ücra köylerde dahi, Sovyet döneminde dahi, küçük mezarlarda, köy mezarlarında Osmanlı şehitleri, Türk şehitleri, Anadolu'dan gelen kardeşlerinizin mezarları burada Azerbaycanlı kardeşlerimiz tarafından her zaman büyük bir bağlılıkla korunmuş. Biz şimdi günümüzde Azerbaycan'ın çeşitli yerlerinde bu şehitlikleri buluyoruz ve oradaki kardeşlerimize her defasında da minnet borcumuzu ifade etmek istiyoruz. Çünkü bu topraklara gelerek analarını, bacılarını, kardeşlerini geride bırakarak bu topraklara gelerek şehit olmuş olan Azerbaycanlı kardeşlerimizin topraklarında şehit olmuş olan Türk askerine burada ne şekilde sahip çıkıldığını büyük bir gururla görüyoruz ve minnettarlığımızı da ifade etmemiz lazım. Böylesine bir zemin var aramızda. Kader birliği derken bundan bahsediyordum. Bizimkisi sadece bir dostluk değil, bir coğrafi yakınlık değil, siyasi düzeyde alınan bir karar nedeniyle bir birlikte hareket etme iradesi değil. Biz aynı yerden geliyoruz. Gerçek anlamda kardeşiz. Ve geleceğe de birlikte yürümek zorundayız. Türkiye'nin de Azerbaycan'ın da kendi içlerinde barındırdıkları çok önemli bir potansiyel var. Azerbaycan'a baktığımda ben gerçekten heyecan duyuyorum. Burada büyükelçi olmak, sefir olmak, Türk sefiri olmasanız dahi bence çok heyecan verici bir şey. Çünkü Azerbaycan hareket halinde. Kendine çizdiği bir vizyon var. Halkında ben bu heyecanı görüyorum. Ve bugünkü başarılarıyla Azerbaycan'ın doymadığını, yarını, yarından sonrasını planladığını görüyorum. İşin en güzel yanı da bunu yapacak potansiyeli var Azerbaycan'ın. Hem ekonomik zenginliği itibariyle, hem insanlığı zenginliği itibariyle, beşeri kaynakları itibariyle. Hem kültürel derinliği itibariyle, hem bulunduğu coğrafyanın önemi itibariyle, hem de istikrarı, huzuru ve vizyoner devlet adamlığı sayesinde çizdiği güzergah itibariyle çok büyük bir potansiyel var. Tabii günümüzde ülkelerin tek başlarına sahip oldukları potansiyel önemli ama yeterli değil.
Artık globalleşen bir dünyadayız. Herkes birbiriyle etkileşim halinde. Türkiye'nin de kendi içinde barındırdığı çok büyük bir potansiyel var. Artık bunları tekrar saymayacağım. Biraz evvel bazı örneklerini verdim. Bu iki potansiyeli biz bir araya getirdiğimizde geometrik sonuç doğurabiliyoruz. Demin bahsettiğimiz projeler bunlar. Yani Türkiye'nin tek başına, Azerbaycan'ın tek başına yapabileceğinin çok daha fazlasını sağlayabiliyoruz. Üstelik sadece ikimiz için değil, bölge ülkeleri için de sonuç doğuracak şekilde bunları yapıyoruz. Bizim her şeyden evvel bu kader birlikteliğimizi nedenleriyle, tarihi gerçekleriyle birlikte gençlere anlatmamız lazım. Geleceğimize, ortak geleceğimize, bu kader birliğimize gençlerimizin sahip çıkmaları lazım. Bu globalleşen dünya gerçekleri içerisinde bazen insan o köklerine ilişkin bağından uzaklaşabiliyor. Çünkü gerçekten dünyada çok büyük kültürel zenginlikler var, dil zenginlikleri var. Onlarla etkileşim içerisinde bulunulması çok doğal. Hepimizin yabancı dil, yabancı kültür bilmemiz lazım. Orada farklı coğrafyalarda, farklı kültürlerde yaşayan insanların hassasiyetlerini, hissiyatlarını, bakış açılarını bilmek lazım ve çok güzel. Fakat bizim mutlaka kendi özümüzü de iyi anlamamız, hatırlamamız ve dünyaya da anlatmamız lazım. İleride bence Türkiye ve Azerbaycan'ın en önemli misyonlarından biri, genç nesillerimizin en önemli misyonlarından biri dünyaya bizi anlatmak, tarihimizi anlatmak. Çünkü maalesef Türkiye'nin de Azerbaycan'ın da karşı karşıya kaldığı en büyük sıkıntılardan birisi bizim aleyhimizde yapılan propaganda, bu coğrafyanın iyi bilinmemesi, yanlış anlatılan hikayelere inanılmış olması, burada yaşanmış olan acı gerçekleri ve başarıları dünyanın yeterince bilmemesi. Bunu birlikte daha fazla anlatmamız lazım. Kültürel alanda yapacağımız işbirliği, sanat alanında yapacağımız işbirliği, akademik hayatta yapacağımız işbirliği kanaatime göre çok önemli. Ve kültürden bahsetmişken ufacık da bir bilgi paylaşayım bu vesileyle. İnşallah Kasım ayının sonunda Azerbaycan'da Bakü şehrinde Kültür Haftası, Türk Kültür Haftası, Türk Kültür Günleri geçireceğiz. Kültür Bakanımız gelecek ayın 23'ünde Kasım'ın, onun açılışını yapacağız. Böylece Türkiye'nin bir kültürel lezzetini de Azerbaycanlı kardeşlerimize paylaşacağız inşallah. Biz de mütlak şekilde iştirak edeceğiz. Sizin de dediğiniz gibi Atatürk çok güzel deyirdi ki Türk gençliği soyunu, kökünü öğrenirse daha büyük işler görmeye kadirdi. Ben inanırım ki böyle de olacak. Bu arada ben bir daha Elmet Tibb Mərkəzinin adını çekmek istəyirəm. Hörmətli tamaşaçılarımız, Elmet Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Siz burada laborator analizlerden keçə bilərsiniz, ultrasəs analizlerine, müayinələrindən keçə bilərsiniz. Lor kabinet fəaliyyət göstərir, stomatoloji. Ayrıca bir şöbələr var, implantlardan istifadə etmək istəyirsinizsə müraciət edə bilərsiniz. Göz xəstəlikləri ilə bağlı bir problem olarsa oftalmologiya kabineti fəaliyyət göstərir və xanımların diqqətinə yetirmək istəyirəm ki, xanımlarımız ginekoloji xəstəliklərinə bağlı müraciət edə bilərlər. Azərbaycanımızın ən məşhur ginekoloqları məhz Elmet Tibb Mərkəzində çalışırlar və Azərbaycanımızın ən tanınmış cərrahları da məhz elə Elmet Tibb Mərkəzinin cərrahiyyə şöbəsində çalışırlar. Və onu da qeyd eləyək ki, dünyada belə deyək, məşhur klinikalarda istifadə olunan, hal-hazırki dövrdə istifadə olunan son tibbi aparatlar bütün bax bu aparatlardan da Elmet Tibb Mərkəzində istifadə olunur və ən əsası odur ki, bu müasir aparatlardan istifadə etməyi bacara mütəxəssis həkimlərimiz də məsələ Elmet Tibb Mərkəzindədir. Hal-hazırda sizinlə bərabər ayrılırıq reklam dəqiqələrinə. Sağlamlığınızı Elmet Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. The
Proqramımız davam eləyir. Mən bu sırada böyük Atatürk'ün bir kəlamını xatırlatmaq istəyirəm. O deyirdi ki, millətimiz hər güclük və zorluq qarşısında durmadan irəlləməkdə və yüksəlməkdədir. Böyük Türk millətinin bu yoldakı hızını hər vasitə ilə artırmaya çalışmaq bizim hepimizin ən kutlu vəzifəmizdir. Doğrudan da Türk milləti bugün dünya millətləri arasında irəlləməkdə olan, inkişafda olan bir millətdir və Türk dünyası dedikdə cənab Səfir Reyhan xanım doğrudan da göz önünə böyük bir coğrafi məkan gəlir. Bəli. Və bu böyük coğrafi məkanın böyük də simaları var. Təbii. Dünyaya belə deyək öz elmi ilə, öz idraki ilə nələrsə bəxş eləyən böyük simalar. Bax bu simaları bir xatırlayaq tamaşaçılarımıza dinləsin. Buyurursunuz Nurani xanım. İlk öncə Atatürk'ün adını çəkəndə bir hadisə yadıma düşdü. 1928-ci ildə, 28-ci il avqustun 9-unda Mustafa Kemal Gülhanə Parkında insanlara, xalqına xitabən bir fikir söyləmişdi ki, o zaman ərəb əlifbasından latın qrafikasına keçməklə bağlı və tövsiyə edirdi ki, bu əlifbanı sürətlə öyrənin. Və tarixi zərurətə baxın ki, eyni zamanda təsadüfə baxın ki, 73 il keçəndən sonra eyni tarixdə, avqustun 9-unda, 2001-ci ildə də Heydər Əliyev demək olar ki, öz xalqına müraciətdə, yəni o tədbirlərin birində latın qrafikasına keçməyin zəruri olduğunu bildirdi və bunun üstünlükləri barədə xalqa məlumat verdi, gənclərə tövsiyə elədi ki, bu əlifbanı daha dərindən öyrənsinlər, daha sürətlə öyrənsinlər. Çünki bu bir növ bütün dünya sivilizasiyasına, eyni zamanda Türk dünyasına qovuşmaq demək idi. Türk dünyasını söylədiniz. Əlbəttə, mən çox böyük qürurla qeyd eləmək istəyirəm ki, keçən il, 2013-cü ildə Türkiyə Respublikasının himninin müəllifi olan Mehmet Ersoy'un, Akif Ersoy'un 140 illik yubileyi oldu ki, o da Bakıda qeyd olundu, Bəli. Keçirildi və biz onun o istiqlal marşını da çox yazdığı, çox sevirik. Onun Çanakkala dastanı haqqında, Bülbül əsəri haqqında bizim məlumatlarımız var. Biz çox yüksək səviyyədə Mehmet bəyin doğum günü Azərbaycanda da qeyd olundu. Mən çox hörmətlə xatırlamaq istəyirəm Əli bəy Hüseynzadə. Bilirsiniz ki, bu ilin fevral Türkiyədə ayında 150 illiyi qeyd olundu. Demək olar ki, türkçülük ideologiyasının, turançılıq məfkurəsinin genişlənməsində, inkişaf eləməsində, bizim üç rəngli bayrağımızın prinsiplərinin həyata keçirilməsində Bəli. Əli bəy Hüseynzadənin çox böyük rolu olubdur. Mən bugün yada salmaq istəyirəm, Olcas Süleymanovu yada salmaq istəyirəm, Çingiz Aytmatovu yada salmaq istəyirəm. Türk dünyasının simaları. Türk dünyasının böyük simalarıdır. Qazaq, məsəl üçün, şairi Olcas Süleymanov. Bilirsiniz, biz o çətin günlərimizdə də Türk dünyasının isti nəfəsini, biz qardaşlıq duyğularını görmüşük. Yadınızda olar qanlı yanvar hadisələri gününün ertəsi Olcas Süleymanov Bakıya gəldi Bəli. Və bu, yəni bu hüzürlə bağlı, Azərbaycanın kədəri ilə bağlı bu qəmli faciəyə qarşı öz bir növ dərdini paylaşdı, etirazını bildirdi. Həqiqətən o vaxtı Moskvanı tənqid eləmişdi, Qarabağçılı tənqid eləmişdi. Onun, deməli, Olcas Süleymanovun 75 illiyi də Bakıda çox yüksək səviyyədə qeyd olundu. Bizim hörmətli ölkə başımız İlham Əliyev onu Şöhrət ordeni ilə, Dostluq ordeni ilə təltif eləyibdi. Çingiz Aytmatovun 85 illiyi isə qeyd olundu Azərbaycanda. Mən burada bir daha Əlişir Nəvayini yada salmaq istəyirəm. Bəli. Əlişir Nəvayi bilirsiniz ki, türkçülük və türk dilinin qələbəsi ilə bağlı, türk dilinin genişlənməsi ilə bağlı çox böyük əziyyəti, xidmətləri olubdur. Yəni, belə bir məqamda türk dünyasının simaları həddindən artıq çoxdur. Çoxdur. Bir verilişdə onu demək mümkün deyil. Mən bəzilərinə toxundum və eyni zamanda da türk soyun. Bilirsiniz ki, 93-cü ildə Sovetlər Birliyi zamanı 5 respublika müstəqil oldu ki, türk dilli respublikalar və bunlar da Türksoy və Türkiyə ilə eyni bərabərlikdə Türksoy, yəni türk dili ölkələrin mədəni və incəsənət beynəlxalq təşkilatı olan Türksoyda bunlar birləşdirdilər. Türksoyun dəfələrlə tədbirlik keçirilibdir. Böyük tədbirlər olub, Azərbaycanda hər zaman iştirak edir. Türk dili ölkələrin yazıçılarının qurultayları olubdur, Azərbaycanda da keçirilibdir və ulu öndərimiz də bütün bu tədbirlərdə iştirak edib, çıxışlar edib, türk dilli xalqların bir çətir altında birləşib
daha da geniş vüsətdə inkişaf etmələrini həmişə tövsiyə edib, məsləhət edibdir. Doğrudan siz elə milli liderimizin adını çəkdiniz. Onu da tamaşaçıların diqqətinə yetirək ki, 1999-cu ildə də milli liderimizə Atatürk Beynəlxalq Sülh Mükafatı təqdim olunmuşdu. 2002-ci ildə isə baş müəllim Atatürk belə bir mükafat var ki, milli liderimizə təqdim olunmuşdu. Doğrudan da bu simaların adı çəkiləndə cənab səfir, insan mütləq qürur duyursan. Evet, bu Reyhan Hanım'ın bahsettiği simalar işte bu Türk dünyasının olağanüstü tarihi, evet, edebiyat alanındaki kültürel zenginliğinin bazı örnekleri. Hakikaten bunları saymakla bitmez. Burada bizim düşünmemiz gereken şey şudur benim kanaatime göre. Türk dünyası tabii çok anlam yüklü bir kavram, evet, ve içi çok dolu olan bir kavram. Biz Türk dünyası içerisinde bu potansiyeli daha da fazla harekete geçirmek için ne yapmalıyız? Bunun üzerinde durmamız gerektiği kanaatindeyim. Bugün için belirli bir gelişme kaydedildiğini söylemek mümkün. Biliyorsunuz Nahçıvan'da ilk zirvesi yapılmıştı. Türk dilli devletlerin zirvesi artık düzenli şekilde her yıl gerçekleştiriliyor. Türk dilli devletlerin aralarındaki işbirliği giderek daha kurumsal bir zemine kavuşma istidadında. Bu çok önemli ve güzel bir gelişme. Kültürel alanda faaliyetler yürüten TürkSOY merkezi Türkiye'de kuruldu. Türk dünyasının mirasına sahip çıkacak şekilde çeşitli faaliyetler gerçekleştiriliyor. Parlamenter alanda Türk dünyasının parlamenterlerinin daha fazla işbirliği yapmalarını, dünyadaki gelişmeleri birlikte takip ederek Türk dünyasına hizmet getirmelerini sağlamak üzere TÜRKBE faaliyetleri devam ediyor. Bunlar yavaş yavaş Türk dünyasının kardeşler olarak bizlerin birlikte barındırdığımız bir potansiyeli ortaya çıkaracaktır diye ümit ediyorum. Bizim yapmamız gereken hakikaten çok fazla şey var. Büyük bir potansiyel var. Mühim olan bu kültürel zenginliğin, tarihi ortak zenginliğin üzerine pratik bir takım işbirliği alanları geliştirmek ve o alanda da sanırım yavaş yavaş ilerleme göreceğiz inşallah. Mütləq şəkildə və Atatürk'ün çok güzel bir kəlamı vardı. Deyirdi ki, mədəni olmayanlar mədəni olanların ayaqları altında qalacaq və o hər zaman mədəniyyətə belə deyək koşurdu. Mədəni olmağa çalışırdı bütün Türk dünyasını. Nə gözəl ki bugün Türk gəncliyi ilə hər birimiz qürur duya bilərik. Çünki Türk gəncliyi bugün belə deyək dünyanın ən inkişaf etmiş elmlərini, ən inkişaf etmiş dillərini öyrənən bir gənclikdir. Mənim üçün maraqlıdır. Ümumiyyətlə bugün Türkiye'de Azerbaycan tarihi ile bağlı, ümumiyyətle Türk dünyasının tarihi ile bağlı dersler geçirilir mi üniversitelerde? Tabii mutlaka. Yani biz zaten kendi tarihimizi ortaokul, lise seviyesinde okurken bu coğrafya ile ilgili etkileşimde daha fazla okuyoruz. Fakat doğrusunu istiyorsanız geçmişte daha az odaklandığımız bir şeydi bu Türkiye'de. Ben, son zamanlarda çok daha büyük bir ilgi var Türk dünyasına yönelik olarak. Bütün topluma yayılacak şekilde artan bir ilgi var. Tabii Sovyetler Birliği'nin dağılmasından sonra bu coğrafyanın tekrar ortaya çıkması ile birlikte, etkileşimin artması ile birlikte, eskiden sadece büyüklerimizin böyle kısa dalga üzerinden radyodan Zeynep Anlarova'nın adını çektik biraz evvel, onları dinlediği şekilde devam eden iletişim artık çok daha farklı bir noktada. İstanbul'dan günde 8 tane uçak Bakü'ye geliyor. Çok yoğun bir etkileşim var. Dolayısıyla Azerbaycan, genel anlamda Türk dünyası Türkiye'de çok daha fazla ilgi uyandırıyor ve çok daha fazla bilinir hale geliyor. Ona paralel olarak da tabii Azerbaycan'ın tarihi, yıllar içerisinde aslında biraz uzak kaldığımız bir takım zenginlikleri Türkiye'de yeniden keşfediliyor. Ve o benim düşünceme göre aslında yeni bir potansiyel, yani turizm alanında da, kültürel turizm alanında da Azerbaycan'la Türkiye arasında yapılabilecek çok şey var. Türkiye'den hiçbir vatandaşımızın Şeki şehrini görmemiş olmasını ben kabul edemiyorum. Gelip görmeleri lazım kanaatim. Bir yerin adını çekti. Başka hiçbir yerin alınganlığına sebebiyet vermek istemiyorum Azerbaycan genelinde ama aklıma ilk o geldiği için söylüyorum. Görülecek o kadar güzel yerler var ki Azerbaycan'ın bütününde. Bakü ile sınırlı değil. Şüphesiz Bakü şehri çok güzel. Odlar yurdunun başkenti, en güzel şehirlerimizden birisi. Ama bir Nahçıvan'ı görmeden, demin bahsettiğim bir Şeki'yi, Gence'yi görmeden, Guba'yı görmeden, Çamahı'yı görmeden, Azerbaycan'ın sunabileceği bütün zenginlikleri görmeden, her yere Anadolu'dan gelip de burada bize ne kadar yakın bir yaşam tarzı olduğunu ve bize karşı ne kadar büyük bir muhabbet olduğunu yerinde görmeden insanın hayatında büyük bir eksiklik olur düşüncesindeyim. İnşallah bu potansiyelleri de yavaş yavaş harekete geçireceğiz. Düzdüm. Siz güzel bir meseleye toxundunuz. Şəkinin adını çektiniz. Mən yada salmak istəyirəm ki, Şəkidən doğulan iki şəxsiyyət general rütbəsinə ucalıblar
məhz Osmanlı və Türkiyə silahlı qüvvələrinin tərkibində. Mehmet Nuri Sarı Kərimli və onun qardaşı Mahmud Sarı Kərimli. Şəkili. Bunlar əslən Şəkidən olublar, Şəkidə doğulublar və görürsünüz ki, Şəki Türk dünyasına nə qədər i̇şte məhəbbətlə qədər bildiyimiz. Töhfələr verir. Bəli, çox böyük töhfələr verir. Əslində, cənab səfir, düz buyurursunuz ki, Türkiyədən Azərbaycana gəlib təkcə Bakını görüb kifayətlənməmək olmaz. Yəni, Azərbaycanın gözəl güşələrini görmək lazımdır. Biz də hər zaman tövsiyə edirik bizim azərbaycanlılarımıza ki, təkcə Türkiyəyə gedəndə İstanbulla, Ankara ilə kifayətlənməsinlər. Çünki Reyhan xanımın da buyurduğu kimi, fevral ayında Əlibəy Hüseynzadənin yubileyi ilə bağlı biz Türkiyəni belə deyək, qarış-qarış gəzdik Azərbaycan nümayəndə heyəti olaraq və Türkiyənin Giresununu gördük, bir heyran olduq. Türkiyənin Samsununu gördük, bir başqa ziyafətdir orada. Adananı görürsən, Adana tamam başqadır. Belə-belə gəzirsən və düşünürsən ki, düzdür, baş tacı o deyir, üzüyün, brilliant üzüyün qaşı İstanbuldur. Amma İstanbul qədər də Türkiyənin çox gözəl şəhərləri var və hər şəhərinin özünə məxsus insanları, özünə məxsus adəti, ənənəsi, hətta geyim tərzləri belə bizə çox xoş gəldi. Və bu mədəni əlaqələrimizi genişləndirmək üçün siz çox gözəl buyurursunuz ki, turizmə çox böyük önəm vermək lazımdır. Evet, Azərbaycanın çox büyük bir potensiali var bu bakımdan. Həqiqətən, mən bölgələri gezdiyimdə hər şeydən əvvəl turizm altyapısının nə qədər gelişdiyini görüyorum. Bölgə halkının gittiğim farklı yerlərdə buna olan heyecanını və ilgisini görüyorum. Mühim olan şimdi buradaki bu potansiyeli biraz daha fazla tanıtmak. İlk başlayacağımız yer kanaatime göre Türkiye. Türkiye'den daha fazla grupları buraya getirmemiz lazım. Bir de tabii Türkiye ile Azerbaycan'ın ortak bir turizm stratejisi geliştirmeleri gerekir. Dünyanın çeşitli yerlerinden Türkiye'ye çok yüksek sayıda turist geliyor. Azerbaycan'ı da içerecek şekilde eğer programlar hazırlayabilirsek, bunu sanırım Kültür Bakanlıklarımızın düşünmesi lazım. İyi bir potansiyel İnşallah. Çıkabilir. Teşekkür ederim. Bu arada bizim söhbətimiz bilirəm ki, tamaşaçılarımız için çok maraqlıdır. Söhbətimiz haberleri izledikten sonra da devam edəcək. Əzizlərimiz, hal-hazırda biz sizinle beraber Azerbaycan'da ve dünyada baş veren en son yeniliklerden haber tutmak için ayrılırıq Səda İnformasiya Xidmətinə. Bir daha sabahınız xeyirli, uğurlu olsun, hörmətli tamaşaçılarımız. Bugün doğrudan da mühteşem bir gündür. Bugün Türkiyə Cumhuriyyətinin elan olunmasının 91-ci il dönümünü qeyd edirik. Bax, biz sizinlə birgə, Lider Televiziyasının daimi tamaşaçıları ilə birgə səhər çağının bax bu studiyasında. Və qardaş Türkiyəni təbrikə gələnlər sırasında Bakı Türk Anadolu Liseyinin bax bu gördüyünüz şagirdləri də var. Onu da qeyd edim ki, Bakı Türk Anadolu Liseyinin Azərbaycan və Türkiyə Respublikalarının birgə yaratdıqları təhsil ocağıdır. Biz hər zaman bu təhsil ocağının şagirdləri ilə qürur duymuşuq. Bu sabah da bir kompozisiya hazırlayıblar və məmnuniyyətlə sözü verirəm onlara ki, onlar qardaş Türkiyənin bu bayramını təbrik etsinlər. Buyurun. Bir destan adam, bir destan için. Çəkər Samsuna dalgalanaraq, bir destan bayraq. Alev alev dolaştı Anadolu'da, bir selam gibi gitti Erzurum'a, bin selam gibi geldi Sivas'a Erzurum'dan. Ya toptan kurtuluruz, ya toptan yok oluruz. Ölüm kalım savaşıydı bu, ya bağımsızlık ya ölüm. Yaman vuruşuyorduk yaman, özgürlük adına, Türklük adına. Ya bağımsızlık ya ölüm. Kaçtı gemiler, alnı sargılı, kolu sargılı, boynu sargılı. Ahmetler, Bekirler, Aliler, Mahmutlar, Kazımlar, İbrahimler. Peşlerinden yettiler, diz çöküp kordon boyuna. Ta yürekten çekip tetiği, gemilere yaylım ateş ettiler. Hiçbir zafer amaç değildir. Bundan sonra başlıyor asıl işimiz. Bizi barındıracak yeni yapıyı artık kurabiliriz. Yaşasın Cumhuriyet! Yaşasın Cumhuriyet! Türk ulusu, az zamanda çok ve büyük işler yaptık. Bunların en büyüğü, temeli, Türk kahramanlığı ve yüksek Türk kültürü olan Türkiye Cumhuriyeti'dir. Daha çok çalışacağız. Daha az zamanda daha büyük işler başaracağız. Şerefimiz var yurdun toprağında, taşında,
Dinç Cumhuriyetimiz tam 91 yaşında. Dalgalansın her tarafta şanlı Türk'ün bayrağı. Korumaktır ve yüceltmek azmimiz bu toprağı. Bu vatan hiç sensiz olmaz ey güzel Cumhuriyet. Milletim öyle demiştir, ya ölüm ya hürriyet. Bağımsız devletin sevgi misali. Var mı bu bayramın eşe emsali? Payidar kalacak yıldız hilali. Yaşa Cumhuriyet, yaşa Atatürk. Eğilmez başımıza taç yaptık hürriyeti. Zaferle kalbimize yazdık Cumhuriyeti. Kan akıttık, can verdik, öyle kavuştuk sana. Adın bile mutluluk veriyor insana. Yaşamak için emek davasıdır hürriyet. Yüz binlerce şehidin adıdır Cumhuriyet. Bir destan adam, bir destan için. Çeker Samsun'a dalgalanarak bir destan bayrak. Alev alev dolaştı Anadolu'da. Bir selam gibi gitti Erzurum'a. Bin selam gibi geldi Sivas'a, Erzurum'dan. İzindeyiz atanın, sözündeyiz yurda ışık tutanın. Yılmaz bekçisiyiz biz bu vatanın. Biz gideriz oğlumuz gelir nöbete. Rüzgar estirmeyiz Cumhuriyete. Teşekkür ederim, teşekkür ederim. Hamınız bir özünüzü alkışlayın ve hamınızdan ben rica ederim. Birlikte bir deyin, yaşasın Türkiye-Azerbaycan dostluğu. 1-2-3 Yaşasın Türkiye-Azerbaycan dostluğu. Teşekkür ederim. Doğrudan da Türklerin geleceği sizsiniz. Buyurun uşaklar, teşekkürümü bildirim. Cenab-ı Sefer, beğendiniz mi? Beğendim, beğenmemek mümkün değil. Açıkçası biraz önce bahsettiğimiz İlişkilerimiz nereden geliyor, köklerimiz nereden geliyor ve nereye gidiyoruz? O hissi en güzel tercüme edecek doğru bir tabloydu bu açıkçası. Cumhuriyetin, Türkiye-Azerbaycan kardeşliğinin çok sağlam ellere teslim edildiği ve bizim devlet büyüklerimizin geçmişte neden geleceği gençlere emanet ettiği, Atatürk'ün gençlere neden bu kadar çok güvendiğinin çok güzel bir işareti açıkçası. Resmini gördük ve ben derin teşekkürümü bildirmek istiyorum. Bakı Türk Anadolu Liseyi'nin direktörü Bekir Uslu'ya, direktör muavini Sədi Qafarova ve bu kompozisyonu hazırlayan Türk Dili ve Edebiyatı müəllimi, hürmetli hocamız Həmzə Özer'e derin teşekkürler ki onlar da bugün bak bu bayram sevincini bizimle beraber yaşadılar. Doğrudan da gurur verici andı. Çok, çok, bizim çok. Gençlerimiz doğrudan da tarihimize, kökümüze bağlı olan gençlerdir. Ben bir şeydi hatırlayayım. Buyurun. Rani Hanım. Bilirsiniz, Azerbaycan Türkiye deyəndə o qədər qəlbimizdə sözlərimiz var ki, paylaşmaq istəyirik. Siz bilirsiniz ki, Türkiyənin yeni prezidenti cənab Recep Tayyip Erdoğan bu yaxınlarda, yəni ki, avqust ayında prezident seçildi və ilk dəfə onun qəbulu Zəfər Bayramı münasibətilə Çankaya köşkündə keçirilən zaman orada orkestrin ifa elədiyi mahnıların əksəriyyəti Azərbaycan musiqiləri idi. Və Cahangir Cahangirovun Ay Qız mahnısı orada xüsusi səsləndirilmişdi. Bilirsiniz, bizim ölkə başçılarımızın da bir-birindən ölkələrinə o məhəbbəti olmaqla yanaşı, onun mədəniyyətinə, onun mənəvi dəyərlərinə çox böyük hörmət bəsləyirlər. Və Azərbaycanın da, Türkiyənin də hər dəfə prezidentləri seçiləndə ilk səfərini məhz qardaş ölkəyə, Türkiyə prezidentləri Azərbaycana gəlir, Azərbaycan prezidentləri də Türkiyəni ilk olaraq qardaş ölkəyə birinci rəsmi səfərləri ilə ziyarət edirlər. Sözsüz bu da çox sevindiricidir və bax siz qeyd edirsiniz ki, Çankaya köşkündə bizim Azərbaycan musiqisi səslənir. Mən onu da diqqətinizə yetirmək istəyirəm, hörmətli tamaşaçılar ki, cənab səfir, ötən verişimizdə də biz bu barədə danışmışdıq sizdən. Bir daha deyək tamaşaçılarımız yadına düşsün. Bizim hörmətli bəstəkarımız mərhum Vasif Adgözəlovun yazdığı Çanaqqala oratoriyası da ilk dəfə Türkiyədə səslənəndə məhz o oratoriyanın səslənməsi üçün Türkiyədə möhtəşəm bir salon inşa olunmuşdu, tikilmişdi ki, oratoriya məsələ orada ilk dəfə səslənsin. Bax, budur Türkiyə ilə Azərbaycanın qardaşlığı, bir-birinə hörməti, izzəti və bu doğrudan da əbədi olacaqdır. Çünki Atatürk'ün çox gözəl bir sözü var, deyir ki, zaman olacaqdır ki, mənim bu naciz cismim deyir, topraq olacaqdır, amma Türkiyə Cumhuriyyəti əbədi qalacaqdır. Doğrudur. Hem Türkiye Cumhuriyeti, hem Azerbaycan Cumhuriyeti, hem de bizim kardeşliğimiz ebedi kalacaktır. Ona hiç şüphe yok.
Mən çox arzulayardım ki, Duranə xanım, biz bir qədər də qadın mövzusuna toxunaq. Elə Çankayadan söhbət düşmüşkən mən bir hadisəni xatırladım, oxuduğum yazılardan. Demək, Mustafa Kemal Atatürk ölkə cümhur rəhbəri seçiləndən sonra onun anası Zibeydə xanım oğlunu ziyarət eləməyə Çankaya köşkünə gəlir. Aha. Atatürk ayağa qalxır, anasını qarşılayır, qəbul edir, əlindən öpür. Bir qədər söhbət eləyəndən sonra anası qalxır, qayıtmaq istəyəndə oğlunun əlindən öpür. Bu zaman Atatürk həyəcanlanır. Anne, sən nə öpürsün, söylüyür belə. Deyir, oğlum, mən sənin əlini bir anan kimi yox. Qurduğum bu cümhuriyyətin bir vətəndaşı kimi. Mən sənin anan olduğunla bərabər, həm də bu ölkənin vətəndaşıyam. Mən Türkiyə Cümhuriyyətinin vətəndaşı kimi sənin əlindən öpürəm. Və bilirsiniz ki, Mustafa Kemal Atatürk əlbəttə ki, bu günləri Türk qızı, Türk xanımı, parlament kürsüsündə təmsil olunan, ən böyük vəzifələrdə təmsil olunan, hakim kürsüsündə təmsil olunan Türk xanımları əlbəttə ki, Atatürkün böyük irsinə, Atatürkün o yaratdığı böyük bir dövlətin bir növ dəyərlərinə çox borcludurlar. Çünki bu günləri Türk qızı, Türk xanımı çox inkişaf eləyib, elmi cəhətdən də, mədəni cəhətdən də, hər cəhətdən. Bugün Türkiyənin ən ali vəzifələrində, ən böyük, yüksək postlarda əyləşən xanımlar var ki, bütün bunlar xalqına miras qoyulan Türkiyə Cumhuriyyətinin banisi Mustafa Kemal Atatürkün ideyaları əsasında. Bəli. Onun qoyduğu qadın üçün həmişə deyirdi ki, bunu etiraf eləmək lazımdır ki, dünyada gördüyümüz ən gözəl nə varsa bu qadının əsəridir. Bəli. Ona görə də bu günləri Türk xanımları olaraq, elə biz özümüz də, çünki bütün dünya türklərinin ana vətəni sayılırsa Türkiyə, biz özümüz də, biz xanımlar da Türk xanımı olaraq Atatürkə və ulu öndərimiz Heydər Əliyevə borcluyuq ki, bu iki şəxsiyyətin zəhməti ilə, bu iki şəxsiyyətin əməyi ilə, onların tövsiyələri ilə Türk xanımları bu günləri çox inkişaf edibdir. Sözsüz, buyurun. Bu çox önəmli bir mevzu. İzninizlə mən də araya girmək istəyirəm. Həqiqətən bizim həm Türkiyədə, həm Azərbaycanda xanımlarımıza hər zaman minnətimizi ifadə etməmiz lazım. Analarımıza, bacılarımıza və onlara sahib çıxmamız lazım. Azərbaycana mən baxdığımda həqiqətən qürur duyuyorum. Xanımların bulunduqları üst düzey görevlərə baxdığımda, toplum içerisindeki yerlerine baktığımda gurur duyuyorum. Türkiye'de de aynı şekilde. Hakikaten nüfusumuzun netice itibariyle aşağı yukarı yarısını oluşturur hanımlarımız. Bizim aile içerisindeki temel direğimizdir. Artık sadece aile düzenini kurmakta kalmıyor. Aynı zamanda ekonomik olarak da katkı yapıyorlar. Hanımlarımız eğitimliler, dışarıda faaliyetlerde bulunuyorlar. Aynı zamanda da aileyi ayakta tutuyorlar. Dolayısıyla aslında modern çağda hanımlarımızın üzerindeki sorumluluk daha da fazla. Bizim onlara her daim sahip çıkmamız lazım ve toplumumuzun içinde onları el üstünde tutmamız lazım. Çünkü hakikaten şüphesiz kişilerin, beylerin çok önemli katkısı var ama benim kanaatime göre hanımların çok özel bir katkısı var. Benim kendi uşaklarımın yetiştirilişinden, analarına bağlılığından görüyorum. Orada çok farklı bir ilişki ve özellik var. Daha tohumdan yeni nesillere anaların katkıları çok önemli. Onun için hanımlarımız eğitimli olmalı. El üstünde tutmalıyız ve sanıyorum o da Türkiye ile Azerbaycan'ın ortak çok güçlü bir potansiyeldir. İnşallah hanımlarımızın da daha güçlü katkılarıyla biz erkekler olarak onlara daha fazla sahip çıkarak daha da güçlü bir gelecek kuracağız birlikte. Sözsüz Türk kişisi her zaman hanımlarına sahip çıkan ve onları el üstünde gezdiren bir beylerdir. Teşekkür ederim fikirlerinize göre. Bu arada elə biz hanımlardan danıştık. Hanımların dikkatine getirmek istedim ki, sähetinizle bağlı bir probleminiz olmasa bile mütlak şekilde ilde bir defa, iki defa tibbi muayenelerden keçmek lazımdır. Bunun için bizden size məsləhət. Elmet Tibb Mərkəzine müraciət edə bilirsiniz. Məxsusi olarak Elmet Tibb Mərkəzində laborator analizlerden, ultrasəs müayenəsindən keçə bilərsiniz və ginekoloji kabinet var ki, Azərbaycanımızın çox məşhur həkimləri, məsələn, ultrasəs şöbəsində mən Taliyə xanımın adını çəkə bilərəm. Hər zaman müraciət edə bilərsiniz və xanımlarımız mütləq şəkildə müraciət etməlidirlər. Hətta xəstə olmasalar da belə mütləq sağlam olduqları vaxtda belə müayenələrdən keçməlidirlər. Biz bunu hər zaman bizim hörmətli xanımlarımızın diqqətinə yetiririk. Və xanımlarımızın diqqətinə aerobot rumbalar da yetirmək istəyirəm dəyərli xanımlarımız. Siz aerobot rumbalardan istifadə etməklə həm evlərinizi ideal şəkildə təmiz saxlaya bilərsiniz, həm övladlarınızın sağlığının keşiyində dayana bilərsiniz. Çünki
Aeroportrumbaların ön və yan tərəflərində xüsusi kameralar yerləşdirilib ki, bu kameralar heç bir toz soranı görə bilmədiyi çox xırda gözə görünməz tozları və allergenləri çox yaxşı görür və toplayır. Hətta siz evdə olmasaz belə aeroportrumbalar sizin evlərinizi ideal şəkildə təmiz saxlayacaq. Ona görə elə bəylərimizdən xahiş edirik ki, xanımlar üçün hərə bir aeroportrumba alsın ki, xanımlarınız da daha çox vaxtını elə siz bəylərə sərf etsinlər. Hal-hazırda bizim video çarxlarımız var. Gəlin onları izləyək. Daha sonra yenidən səhər çağındayıq. Sağlamlığınızı Əlmiyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Yaşadığımız və işlədiyimiz mühitdə gözlə görünməyən toz və allergenlər bizi əhatə edir. Nə yaxşı ki, indi iRobot Rumba 700 seriyası var. O, avtomatik işə düşür, ön və yan tərəfdə yerləşən kameralar vasitəsilə təmizlənəcək sahəni müəyyən edir və toplayır. Xalçaların üzərinə çıxır, dərinliyə nüfuz edərək bütün növ zibilləri yığışdırır və altında heç bir tozdan əlamət qalmır. İşıq məsrəfi sıfıra bərabərdir. Bir otaqda maksimum 25 dəqiqə işləyərək təmizliyə əmin olduqdan sonra digərinə keçir. Həftəlik proqramlanma funksiyası vasitəsilə siz evdə olmadıqda belə işə düşür, təmizləməni bitirib bazaya dönür. Döşəmə ilə təmasda yaratdığı sovurma adi toz sorandan daha güclüdür. Siyamız davam edir. 75 il öncə bu yiğit vatan ilanı aşk etdi cümhuriyyətə. Bu vatan uğrunda kan döküldü kan. Millət göğüs gərdi bütün şiddətə. Çünki sevdalıydı cümhuriyyətə. Ata bir yön çizdi yönlər içində. Yola düşdü kara günlər içində. Millət yaslı, vatan kanlar içində. Haykırdı, elini uzattı ata. Gəl dedi gelini cümhuriyyətə. İşte o gün düğün dernek kuruldu. Ak ellere al kınalar sürüldü. Cumhuriyet davulları vuruldu. Ata önder oldu iki hasrete. Vatan da kavuştu cumhuriyete. Ben de bu ülkede bir vatandaşım. Bütün halkı emmim, dayım, kardeşim. 79 bedenim var, bir başım. Hiç kimse düşmesin yersiz gaflete. Biz etten siperiz cumhuriyete. Maksutum der izindeyiz atanın. Sözündeyiz yurda ışık tutanın. Yılmaz bekçisiyiz biz bu vatanın. Ben giderim, oğlum gelir nöbete. Rüzgar estirmeyiz cumhuriyete. Eğilmez başımıza taç yaptık cumhuriyeti. Zaferle kalbimize yazdık cumhuriyeti. Sakarya'dan su içtik o çelik süngülerle. Yuvaları dağılmış bir avuç yılmazerle. Hedef Akdeniz asker diyen parmağa koştuk. Zafer bahçelerinden gül koparmaya koştuk. Yol gösterdi göklerden bize binlerce yıldız. Kıpkızıl ufuklardan taş dal bayrağımız. Koştuk aslanlar gibi kükreyip dağdan dağa. Canavarlar dişinden vatanı kurtarmaya. Eğilmez başımıza taç yaptık hürriyeti. Zaferle kalbimize yazdık cumhuriyeti. Sakarya'dan su içtik o çelik süngülerle. Yuvaları dağılmış bir avuç yılmazerle. Teşekkür ederiz, teşekkür. Buyurun. Bu vatan toprağın kara bağrında, sıra dağlar gibi duranlarındır. Bir tarih boyunca onun uğrunda kendini tarihe verenlerindir. Tutuşup kül olan ocaklarından, şahlanıp küpüren ırmaklarından,
hudutta gaza bayraklarından, alnına ışıklar vuranlarındır. Ardına bakmadan yollara düşen, şimşek gibi çakan, sel gibi coşan, huduttan hududa yol bulup koşan, cepheden cepheyi soranlarındır. İleri atılıp sellercesine, göğsünden vurulup tam ercesine, bir gül bahçesine girercesine, şu kara toprağa girenlerindir. Ardına bakmadan yollara düşen, şimşek gibi çakan, sel gibi coşan, huduttan hududa yol bulup koşan, şu kara... Karıştırdın, ev yok, hiç ev yok. Bakı Türk Liseyinin şagirdleridir. O kadar heyecanlıdır ki bizim çocuklarımız. Bugün Cumhuriyet Bayramı'dır. Bir daha sizin adınızdan gelin bura, gelin bura kızlarım. Bak her zaman sizin o sinenizdeki, bak o bayraklar, bak böyle koşa dalgalansın. Teşekkür ederim size. Teşekkür ederim çünkü siz varsınız. Çünkü siz Azerbaycan'ı ve Türkiye'ni kalbiniz kadar, ananız kadar sevirsiniz. En esas odur ki təhsilinizde başarılı olasınız. Söz verirsiniz mi? Söz. Söz. Teşekkür ederim. Buyurun kızlarım. Minnettarlığımı bildiririm. Teşekkürlerimi bildiririm. Ve bu arada hürmetli tamaşaçılarımız, bizim daimi izleyicilerimiz bilir ki, Səhər Çağı programı biter bitmez biz nahardan evvelin studiyasına ayrılırıq. Ve bu anda da gelin görək bizim Səidə xanımımız studiyadadır mı? Qonaqları gəlib mi, gəlməyib mi? Səidə xanım, bizi eşidirsiniz. Sabahınız xeyir olsun. Bəli, eşidirəm. Sabahınız Necə xeyir. Siz soruşmayacağım. Çünkü bilirəm ki, əhval-ruhiyyəniz çok güzeldir. Və indi bəli. Mən də bizim gözəl xanımların şeir deməsini seyr elədim. Mənim özüm də çox sevirəm şeir deməyi. Və xanım çox təəssüf hissi keçirdi əslində ki, bir balaca belə deyim, qarışdırdı şeiri. Amma ki, o insanın içdən hiss elədiyi bir həyəcan var da. Əgər o yoxdursa, deməli sən süynisən. Əgər onu içdən hiss eləyirsənsə, bu şeiri olduğu kimi... Hətta gözləri yaşarmışdı belə. Bəli, yəni onun özü əslində çox gözəl bir təqdimatdır. Yəni mən deyirəm ki, xanımız heç də heyfislənməsin. Çünki bizim hər birimiz canlı insanıq. Səhv də eləyə bilirik, çaşada bilirik. Amma yetər ki, tamaşa açıların karşısına çıkmak ve o şehri yenidirəm, o gözelliğiyle çatdırmak çok teşekkür ederim her çok güzel bir şey. Mən sizin qonaqlarınıza teşekkür ederim. Ümumiyyətlə Səhər Çağı doğrudan çok özeldi ki biz istənilən bir xaricin Azərbaycanda olan səfirlərini görə bilirik. Burada canlı olaraq izləyə bilirik və bugün də Türkiyənin çox özəl və gözəl günlərindən biridir. Müstəqil olmağı hər bir kəs istəyər, amma müstəqilliyi qoruyub saxlamağı, illərcə yaşatmağı hər kəs istəsə də, amma əslində bacarmaz bunu. Mən çox böyük qürur hissi keçirirəm ki, biz hər zaman deyirik ki, Türkiyə və Azərbaycan qardaşdılar və bugün o qardaşlığı da bizim şagirdlərin timsalında biz gördük və nə demək istəyirəm ki, əbədi olsun müstəqilliyimiz, dostluq Amin. Qardaşlığımız əbəd olsun, əbəd olsun. Və verilişinizdən çox böyük zövq almaq istəyirəm. Və istəyirəm ki, heç öz verilişim haqqında ümumiyyətlə məlumat verməyim. Bircə onu demək istəyirəm ki, tamaşaçılara səhər çağından dərhal sonra nahardan əvvəl izləsinlər. Burada çox maraqlı olacaq. Sizə də uğurlar. Təşəkkür edir bu isti, qaynar, coşqulu sözləriniz üçün Səidə xanım. Bilirəm ki, siz də Azərbaycanı sevdiyiniz qədər qardaş Türkiyəni də bax belə coşqu ilə sevirsiniz. Bizim hər birimiz sevirik. Çünki bax bugün bizim masamızın üzərində cənab səfir bu bayraqlarımız ki, bax belə qoşa dalğalanır. Köksümüzdə, sinəmizdə, qəlbimizdə bax bu bayraqlar belə qoşa dalğalanır. Hər zaman belə olsun. Belə olmaq üçün biz çalışmalıyıq. Sizlər, bizlər çalışmalıyıq və bizim gənclərimizi öyrətməliyik ki, nələr yapmaq lazımdır. Mən proqramımızın son dəqiqələridir. Sizdən son olaraq tamaşaçılarımız üçün bizi seyr eləyən, həm Türkiyədən seyr eləyən tamaşaçılarımız üçün, həm də Azərbaycanlı tamaşaçılarımız üçün bir bayram təbriklərinizi yenidən istəyirik. Tabii, öncə sizə təşəkkür etmək istəyirəm. Təkrar Lider TV televiziyona da təşəkkür etmək istəyirəm. Demin ki, gözəl çocuklarımıza ayrıca özəlliklə təşəkkür etmək istəyirəm. Biraz əvvəl hanımefendinin söylədiyi gibi hepimiz insanız. Bir şiirin belirli bölümünü insan unutabilir fakat güzellik aslında onda, işin tabii olmasında. O güzel kızımız çok hisli bir şekilde şiiri okurken heyecanlanıp belki şiiri onun bir kısmını unutmuş olabilir. Fakat onun dışa vuran o hissiyatı Cumhuriyet ruhunu bize en güzel şekilde gösterdi. Ben özellikle onu yanaklarından öpmek istiyorum ve tebrik etmek istiyorum. Bugün burada olmak benim için hakikaten çok gurur verici. Türkiye, Azerbaycan bayraklarını hem masada hem göğsümüzde yan yana görmek benim için büyük gurur vesilesi. Türkiye'nin yurt dışında görevli birçok sefili var ama bunların içerisinde ben en imtiyazlısıyım. Çünkü Azerbaycan'da görev yapıyorum. Benim için ikinci vatan olan bir yerde görev yapıyorum. 2 yıldır ailemle birlikte buradayım. Ve gerçekten her bir Azerbaycanlı kardeşimize ve Azerbaycanlı devlet yetkililerine de bu vesileyle teşekkür etmek istiyorum. Çünkü kendimizi evimizde hissediyoruz.
ve Cumhuriyeti yurt dışında bütün temsilciliklerimiz yarın kutlayacaklar. Ama yine en şanslısı benim. Çünkü kendi kardeşlerimizle o coşkuyu protokoller olarak değil, nezaketen değil, ruhen bizimle paylaşan kardeşlerimizle birlikte inşallah Cumhuriyeti burada idrak edeceğiz. 91. yılını idrak edeceğiz. Sonsuza dek birlikte Azerbaycan ve Türkiye hep böyle güzel günlerde bir arada olsun. İnşallah Karabağ'ın işgalinin sona erdiği günleri en kısa zamanda görelim. Onu da coşkuyla kutlayalım. Azerbaycan ve Türkiye'nin ortak başarılarına, bölgemize, dünyaya hizmetlerini hep birlikte kutlayalım. Ve bu gençlere destek olmaya devam edelim. Onlar zamanında Ulu Önder Atatürk'ün, Umumi Lider Haydar Aliyev'in öngördükleri bizim kader birliğimizi yavaş yavaş daha da ileri noktaya taşıyacaklar. Benim ona olan inancım tam. İnşallah önümüzdeki yıl tekrar keyifli, güzel bir şekilde bunu kutlamak üzere sizlerle birlikte olmak nasip olur. Size, İnşallah. Şahsınızda Lider Televizyon'a ve bütün izleyicinize teşekkür ediyorum. Biz size derin teşekkürümüzü bildiririk. Ben Reyhan Hanım, sizin de sözlerinizi istedim. Bilmem Reyhan Hanım'ın yüreği o kadar doludur ki bir program yetmiyor Reyhan Hanım'a. Çok sağ olun, doğrudan dilerdi, doğrudan da. Çünkü bu mevzu o kadar azizdi ki adam birbirine neyi desin ne kalsın. Ben bir haşeye çıkayım. Buyurun. Çünkü orada Abdullah Gül o yerdeki oğlu, ben isterdim ki bir daha bütün Türkiye'liler ki Azerbaycan'da yaşıyorlar onu bilsinler. Yunus İmre'nin, Türk dünyasının büyük şairi, Qax rayonunun Öncalı kəndinde Oğuz məzarlığı deyilən bir yer var, ziyarətgah var. Bu 13-cü əsr, nə zaman meydana gəlməyi məlum deyil, amma 13-cü əsrdə bunu aşkar edib, 14-cü əsrdə bura ziyarətgah kimi məşhur olubdu. Və deyilənə görə böyük türk şairi Yunus İmran'ın məzarı oradadır. Çünki onun mürşidi Hacı Tapdığın da məzarı oradadır, yanaşı yaxın məsafədədir. Doğrudur, bugün Türkiyədə 22-dən artıq Yunus İmran məzarı deyilən yerlər var, çoxdur. Amma Türkiyənin rəsmiləri də gəliblər, yəni bütün ölçüləri götürüblər, baxıblar. Yəni daha çox üstünlük veririb ki, bu üstünlüyə, bu faktlar daha çox üstünlüyə malik olub ki, Yunus İmran'ın məzarı, ziyarətgarlığı Azərbaycanın Qax rayonunun Öncalı kəndindədir və 2010-cu ildə də Abdullah Gül o zaman ölkə rəhbəri olarkən ziyarət eləmişdi və hər iki məzarın, Yunus İmran'ın də Hacı Tapdığın da gül çiçək qoymuşdu həmin məzara. İndi biz onsuz da bura ziyarətgahdır. Önəmlisi odur ki, coğrafiyasına baxmayaraq bu böyük türk dünyasının simalarının məzarı harada ehtimal olunursa, ora ziyarətgahdırsa, deməli elə məzar da oradan da oradadır. Doğru. Doğrudan da. Reyhan xanım, bilirəm ki, bugün sizin üçün də önəmli bir gündür. İnanın ki, hörmətli tamaşaçılarımız, bütün belə deyək ki, biz xarici dövlətlərin Azərbaycanda səfirliyi fəaliyyət göstərən xarici dövlətlərin müstəqillik günlərini, önəmli günlərini, bayramlarını qeyd edəndə doğrudan da Reyhan xanımla bir neçə gün əvvəldən, hətta bir ay əvvəldən artıq söhbətlər edirik, artıq danışıqlar aparırıq. Amma cənab səfir, Türkiyə Reyhan xanımın bağlılığı, yanaşması tamam fərqlidir. İnanın ki, avqust ayından üzvbəri bu mövzu ətrafında danışır, zənglər edir. Necə hazırlaşacağıq, nələr danışılacaq, cənab səfiri necə qarşılayacaq? Reyhan xanım sizə çox bağlı bir xanımdır. Reyhan xanım, son olaraq bu bayram üçün mən bilirəm ki, sizin də sözləriniz var. Mən tam səmimiyyətimlə, tam qəlbimin arzuları ilə Türkiyə Cümhuriyyətini, Türkiyə Cümhuriyyətinin rəhbəri cənab Erdoğanı, onun bütün strukturlarında, rəhbər strukturlarında çalışan Türkiyənin xanımlarını, qızlarını, gəlinlərini, analarını, bacılarını, bütün türk dünyasını bu əziz bayram münasibətində ürəkdən təbrik edirəm. Həmişə arzu edirəm ki, o təmiz səma heç zaman başınızın üstündən əskik olmasın. Həmişə sağlam olasınız, həmişə xoşbaxt olasınız, həmişə Azərbaycanla bərabər olasınız, həmişə də qalib olasınız. Yaşasın Azərbaycan, Türkiyə qardaşlığı, dostluğu, bərabərliyi. Mən bunu arzu edirəm. İnşallah belə də olacaq. Cənab Səfir, doğrudan da siz artıq 2 ildən yuxarıdır ki, Azərbaycandasınız. Belə deyək, siz artıq bir Azərbaycanlı olmuşsunuz. Artıq bir Azərbaycan vətəndaşı olmuşsunuz. Doğrudan sizi görəndə biz hər zaman sevinirik. Çünki digər hörmətli tamaşaçılarımız tədbirlərdə də səfirimizi görəndə hər zaman bizdən o qədər mehriban salamlaşır ki, o qədər mehriban görüşür ki, artıq biz sizinlə doğmalaşmışıq, belə deyək. İnşallah gələn ildə, üzümüzə gələn ildə, elə oktyabr ayında, bax bu günlərdə qismət olsun birlikdə sizinlə bərabər, Reyhan xanımla bərabər bu studiyadan tamaşaçılarımıza bir daha Cümhuriyyət gününü elan edək, bir daha sizləri təbrik edək. Zəfər bayramınız kutlu olsun.
Türkiyəmiz, Zəfər bayramınız kutlu olsun. Hər zaman bax belə başınız göylərdə olsun və Türk dünyasının o şanlı dövləti olaraq hər zaman o imicini qoruyub saxlasın. Bugün studiyamıza gəldiyinizə görə dərin təşəkkürümüzü bildiririk sizə. Mən sizə çox təşəkkür edirəm. Seyircilərinizi də bir kəz daha saygı ilə salamlıyorum və inşallah hep güzel günlər bizim olsun, ortak olsun diyorum. Amin. İnşallah yaşasın Türkiyə, Azərbaycan dostluğu və Türkiyənin bu da bir daha Cümhuriyyət bayramını təbrik edirik və hər zaman bax Türkiyənin gözəl günlərində Azərbaycan da onun yanındadır. Necə ki Azərbaycanın gülər üzündə Türkiyə onun yanındadır, üzülən vaxtında da Türkiyə onun yanındadır. Biz hər zaman birik və bu birliyimizdən də qürur duyuruq. Və mən son olaraq geyinmə görə təşəkkürümü bildirmək istəyirəm 20 yanvar metro stansiyasının yaxınlığında yerləşən X Lady mağazasına. Hörmətli xanımlarımız, payız aydı, dəbli yaraşıqlı geyinmək istəsəz mütləq şəkildə X Lady mağazasına müraciət edə bilərsiniz. Mən saç düzümü üçün, vizaj üçün isə Stella Studio-ya təşəkkür edirəm. Stella Studio-nun rəhbəri həkim kosmetoloq Günay xanıma, vizajist rəssam Nurlana xanıma, Gülsüm xanıma, Yeganə xanıma dərin təşəkkürümü bildirirəm. Özünüzdən müğayət olun, hörmətli tamaşaçılarımız. Allah amanında, sabaha qədər.